Bugün Azərbaycanda televiziya və radio günüdür. Bugün artıq Azərbaycan radiosunun yaranmasının 93, televiziyanın yaranmasının isə 63 yaşı tamam olur. Məhz 93 il bundan əvvəl Azərbaycan radiosu fəaliyyətə başladı. Elə o tarixdən də, noyabrın 6-sı tarixindən də Azərbaycan radiosu günü kimi qeyd olunmağa başladı. Sonradan televiziyanın fəaliyyəti göstərməsindən sonra da Azərbaycan televiziyası günü də bu tarixə, noyabrın 6-sı günündə qeyd olunmağa başladı və noyabrın 6-sı Azərbaycanda teleradio günüdür. Bugün münasibətilə Azərbaycanda fəaliyyət göstərən teleşirkətlər, radio şirkətlərinin rəhbərliyi nümayəndələri Fəxri Xiyabanda Heydər Əliyevin məzarını ziyarət etdilər. Bugün Azərbaycanda televiziya radio günüdür. Bəli. Bugün münasibətlə sizi də təbrik edirik, sizə də təbrik edirik. Sağ olun, sağ olun. Bugün Azərbaycanda fəaliyyət göstərən televiziya və radioların fəaliyyəti sizi qane edirmi? Buna bir qiymət verərdiniz. Bilirsiniz, ümumiyyətlə, Azərbaycanda teleradio məkanında mövcud vəziyyət bütövlükdə qənaət bəxşdir. Təbii ki, teleradio fəaliyyəti elə bir sahədir ki, orada həmişə problemlər ortaya çıxır. Nöqsanlar da var, amma uğurlarımız da çoxdur. Bu sahədə bütün dünyada gedən proseslərin içərisindəyik. Bəzən özəl televiziya kanallarının fəaliyyəti bütövlükdə bütöv televiziya kanallarının fəaliyyəti kimi qeyd olunur. Bu doğru deyil. Azərbaycanda bilirsiniz ki, həm dövlət büdcəsindən maliyyələşən televiziya kanalları var, həm ictimai televiziya var, həm özəl televiziya kanalları var. Bunların hər birinin özünün siyasəti fərqlidir, yayım siyasəti. Yəni özəl televiziya kanallarının yayım siyasəti kommersiya maraqlarına köklənirsə, dövlət büdcəsindən maliyyələşən televiziya kanallarının yayım siyasəti tamamilə fərqlidir. Azərbaycan vətəndaşlarına kifayət qədər seçim imkanları verir. Azərbaycanda bilirsiniz ki, şov, biznes xəbərlərindən başqa, verilişlərindən başqa, digər tamamilə başqa verilişlər verən bizdə 7 televiziya kanalımız var. Bunların içərisində ASTV-dir, Mədəniyyət kanalıdır, İctimai televiziyadır, Real TV-dir, ARB24-dür, 2 İdman kanalıdır, CBC International kanallarda demək olar ki, şov bizneslə bağlı hər hansı bir veriliş yoxdur. Yəni, əhalinin qıcıqlandıran, narahat eləyən burada həmin o şov bizneslə bağlı verilişlər yoxdur. Ancaq şov özəl kanallara gəlincə burada problemlərimiz var. Çox təəssüf ki, hələ görüləsi işlər çoxdur, xüsusən də verilişlərin çox aşağı keyfiyyətdə olması. Bu da birisi daha çox reytinglə bağlıdır. Onlar daha çox reyting dalınca qaçırlar. Bu reyting bəlası o verilişlərin də keyfiyyətinə öz təsirini göstərir. Bilirsiniz ki, özəl sahə elə bir sahədir ki, onlar kommersiya maraqlarını əsas götürürlər. Onlar büdcədə maliyyələşmirlər. Yəni öz fəaliyyətlərini yalnız kommersiya əsasında qururlar. Ona görə də onların fəaliyyətindəki nöqsanlar daha çox aşağı səviyyəli verilişlərdəndir. Qanun pozuntuları yox, aşağı səviyyəli verilişlərdəndir. Biz bu sahədə onlarla kifayət qədər danışıqlar aparmışıq, tövsiyələrimizi vermişik, iradlarımızı bildirmişik. Onlar da çalışırlar ki, bir şey etsinlər. Bilirsiniz, sutka ərzində 24 saatin yalnız 4-5 saati özəl şov xarakterli verilişlərə həsr olunur. Ancaq qalan saatlar isə həm xəbərlər siyasətinə, həm musiqi verilişlərinə, həm filmlərin göstərilməsinə, həm uşaq verilişlərinə hazırlanır. Yəni onların da əməyini qiymətləndirmək lazımdır. Onlar da Azərbaycanın daxili xarici siyasətinin təbliğ olunmasında, yəni ümumiyyətlə bu sahədə ciddi işlər görürlər və bunu da qeyd etmək lazımdır. Yəni onları tənqid etməklə bərabər gördüyü işləri də qiymətləndirmək lazımdır. Bütövlükdə Azərbaycan teleradio məkanındakı mövcud vəziyyət qənaət bəxşdir, amma bununla bağlı görüləsi işlərimiz də kifayət qədər çoxdur. Azərbaycanda ixtisaslaşmış kanallar da fəaliyyət göstərir. Adı çəkili bir Real TV televiziyası, digər telekanallar da mövcuddur ki, ixtisaslaşmış kanal kimi artıq bunlar fəaliyyət göstərirlər. İxtisaslaşmış kanallarda çərçivədən çıxma anlamı olmur ki? Yox, mən hesab edirəm ki, ümumiyyətlə ixtisaslaşmış televiziya kanalların yaranması Azərbaycan teleradio yayım sahəsindəki siyasətin tərkib hissəsidir. Bayaq dediyim kimi, əhalini narahat edən, qıcıqlandıran o şov xarakterli verilişlərin sayının azaldılması istiqamətində, yəni vətəndaşlarımızın tələbatının ödənilməsi istiqamətində bu ixtisaslaşmış kanalların yaradılması xüsusi bir işdir, tədbirdir. Bilirsiniz ki, xarici ölkələrdə, böyük ölkələrdə, yalnız böyük auditoriyası olan ölkələrdə bu cür ixtisaslaşmış kanallar yaranır. Amma Azərbaycanda bilirsiniz ki, ərazi baxımından, əhalisinin sayına baxımından o qədər böyük deyil. Bu baxımdan Azərbaycan dövlətinin öz vətəndaşlarına etdiyi bu iş çox yüksək qiymətləndirilməlidir. Çünki özəl ixtisaslaşmış televiziya kanallarında sırf o sahə xarakterli
problemlər əsas götürülür. Bu sayədə həm iki xəbər kanalı, AR1-24 və Real TV, iki idman kanalı və bir mədəniyyət kanalının olması çox müsbət bir haldır və bu işi davam etdirməkdə maraqlıyıq. Müşrəfə mən, bir də özəl kanallarda, fərqi yoxdur, telekanallarda bu film seriallarla bağlı nümayiş olunur, müxtəlif seriallar çəkilir və buna da dəstəklər də olur, maddi dəstək olur. Amma o seriallarda siz keçən dəfədə çıxışınızda dediniz ki, ailə mənəvi dəyərlər olduğu kimi təbliğ olunmur. Azərbaycan ailəsi tamam fərqli bir rakursdan təqdim olunur. Bununla bağlı hansı addımlar atmaq niyyətindədir Milli Teleradio Şurası konkret olaraq? Bilirsiniz, Milli Teleradio Şurası teleradio kanallarının nə proqram siyasətində, nə yaradıcılıq işlərinə qarışmır. Bayaq dediyim kimi, əgər qanun pozuntuları varsa, teleradio yayma haqqında qanunvericilik pozulursa, o zaman biz işə qarışırıq. Amma çox aşağı səviyyəli verilişdir. O veriliş qanun pozuntusu deyil, sadəcə aşağı səviyyəli verilişdir, seriallardır. Tövsiyə xarakterli. Təbii ki, bununla bağlı biz dəfələrlə teleradio kanallarının rəhbərlərinə öz iradlarımızı bildirmişik. O seriallardakı bayağılıq, şitlik, sünilik bizi narahat edir. Xüsusən də ailə münasibətlərində verilən o qiymət, qaynata qaynana obrazı, ata oğlu obrazı, qardaş bacı obrazı çox ifrat şəkildə tərif olmuş formada verilir. Bilirsiniz, bu bir dəfə, iki dəfə verilərsə bunu normal qarşılamaq olar. Amma bu davamlı şəkildə göstəriləndə bu adi bir hal kimi olur. Və gənc nəsil də bunu adi bir hal kimi qəbul edir. Yəni, bu qəbul olunmazdır. Ona görə də biz dəfələrlə teleradio kanalların rəhbərlərlə onların diqqətinə çatdırmışıq bu məsələni. Azərbaycan milli maraqlarının tədqiqi baxımından ümumilikdə kanallarımızın vəziyyəti necə bilirsiniz? Demək, ümumiyyətlə bu sahədə ciddi problem görmürük. Yəni, onlar bacardıqlarını edirlər. Amma bu sahə elə bir sahədir ki, bu ciddi rəqabət sahəsində fəaliyyət göstərirlər. Azərbaycanda indi həm kabel şəbəkəsi çox sürətlə inkişaf eləyib, həm internet sahəsi bilirsiniz ki, xeyli inkişaf eləyib. Yəni, yetərincə rəqabət mühiti mövcuddur. Dünyanın istənilən o güclü televiziya kanallarda, bu saat Azərbaycanda istənilən o şəhərlərdə baxmaq mümkündür. Və belə bir güclü rəqabət şəraitində işləmək özü də çətindir. Amma buna baxmayaraq televiziya radio kanalları bacardıqlarını ortaya qoyurlar. Yəni, milli mənəvi dəyərlərin qorunması dediyimiz kimi mücədəmaləşən kanallar üçün əsasdır və bu gözlənilir. Özəl kanallarda bu sahədə az iş görmürlər. Hətta bilirsiniz ki, Azərbaycanın özünün xüsusi pekinin olması da Azərbaycan televiziya kanallarının dünyada yayımlanmasına daha çox imkan verir və bu özü də müsbət bir haldır. Ona görə Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında özəl televiziya kanallarının da rolu böyükdür.